Salam, kanalıma hoş geldiniz. Gününüz xeyirli uğurlu olsun. Aziz dostlar, bu videoda mən böyürtkən mürəbbəsi hazırlayacağım. İstifadə edirəm 3 kilo yarım böyürtkən və 3 kilo 200 gram şəkər. Böyürtkən şirin olduğu üçün kiloya kilo tökmürəm. Böyürtkəni biraz təmizləyirəm. Daha sonra duş altında yuyuram. Qoyuram suyu çəkilsin. Bir ayrı ləyənlə şəkər biraz əlavə edirəm. Daha sonra böyürtkən, şəkər, böyürtkən beləliklə qutarana kimi və ağzını çay dəsmalıyla örtürəm. 5-6 saatına beləcə saxlayıram ki, böyürtkən su salsın. İşdi şikayətli, böyürtkəniniz qurudursa, su salmaq istəmirsə, 1 saatdan bir dostlar, gəlin, burada qaşıq qətiyyən istifadə etməyin, gəlin, ləyəni sirkəliyin və görəcəksiniz ki, böyürtkəniniz artıq su salır. Artıq məndə su salıbdı, çox dəymiş böyürtkən idi. Beləcə, indi mən bunu çox astaca pişirməliyəm ki, böyürtkənlər bütöv qalsınlar. Deməli, tamamilə az xodda ocağın səviyyəsini tamamilə az edirəm və qoyuram şəkər tamam ərisin. Qaşıqla dibinə baxın, görün əridirsə, onda ocağın səviyyəsini qaldırın. Yəni, gür ocaqda, mən bunu gür ocaqda pişirdim dostlar. Beləcə, çalışın qaşıqdan çox istifadə etməyəsiniz. Elə ləyəni sirkələməklə o üz-bu üz çalışın pişirəsiniz. Düzdür, biraz ağırdır, amma gözləyin. Həm yanmayasınız, həm də nəsə olmasın, biraz olsun. Beləcə, qəşək alınmağını istəyirsinizsə, yəni elə pişirin. Beləcə, qaynamağa başlayan andan, beləcə qaynamağa başlayan andan 20 dəqiqə mən pişirib qurtardım. Hazır oldu. Siz əziz dostlar, az miqdarda pişirəcəksiniz, əlbəttə ki bunun qaynamağa müddəti azalmalıdır. Və qaynayan zaman üzərinə yığılan kəfini yığıram, kəfkirləm. Beləcə axıra yaxın isə yenə də kəfini almaqdan ötürü ləyəni sirkələyirəm, kəfi ortaya yığılır və eləcə tamamilə yığışırıb qutaram. Budur əziz dostlar, artıq bişdi, hələ ki istidi, soyuyandan sonra dəndən olacaqdı. Əziz dostlar, izlədiyiniz üçün təşəkkür, arzum budur, ruziniz bol, qazancınız artıq olsun. Bəyənməyi və kanalıma abunə olmağı da unutmayın. Hələlik!